Salam, hər vaxtınız xeyir olsun. Bəli, artıq iyun ayının 15-dən dəniz mövsümü başlayır və bununla əlaqədar olaraq çimərlik ərazilərində monitorinqlər və ümumi yoxlama işləri aparılıb. İstərdim ki, elə monitorinqlərin ümumi nəticəsi barədə bizə daha geniş ətraflı məlumatı müsahibim Səhiyyə Nazirliyinin Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin şöbə müdürü Ziyəddin Kazımov versin. Salam, istərdik ki, bizə məlumat verəsiniz ki, hansı ərazi monitoring işleri aparılıb, hansı ərazilərə çirklənmələr müşahidə olunub və hansı tədbirlər görülür? Bilirsiniz, artıq deməli yay mövsümü yaxınlaşması ilə əlaqədar olaraq Abşeron yarımadasında, yəni Bakı şəhərinin ərazisində yerləşən çimərliklərdən biz monitoring həyata keçirdik. May ayında deməli bu monitorinqləri apardıq. Artıq ilkin məlumatlar, yəni yekun monitorinqlərin nəticələri bəllidir. Qeyd olunduğu kimi deməli bir sıra ərazilərdə dəniz suyundə deməli məişət çirkab suları ilə çirklənmə müşahidə olduğuna görə həmin ərazilərdə bakterioloji çirklənmə normadan dəfələrlə artıq olmuşdur. Bu ərazilər deməli Qaradağ rayonu ərazisindəki sahil çimərliyi, Səbar rayonu ərazisindəki Şıx çimərliyi, Suraxan rayonu ərazisindəki Hövsan çimərliyi və eyni zamanda Xəzər rayonu ərazisindəki Türkan çimərlikləridir ki, bu ərazilərdə vətəndaşların deməli müvəqqəti istifadə etməsi üçün, çimməsi üçün deməli Respublikanın baş dövlət sanitar həkimi tərəfindən müvafiq qərar qəbul edilmiş və həmin ərazilərdə çimmə qadağan edilmişdir. Digər Bakı şəhərinin ərazilərində yerləşən, yəni Sabunçu rayonun ərazisində, Xəzər rayonunun və Binəqədi rayonun ərazisində olan çimərliklərdə isə vətəndaşlarımız tam səmərəli istirahət edə bilərlər. Eyni zamanda qeyd olunduğu kimi Respublikanın digər ərazilərdə var ki, bunlar deməli Cənub və Şimal rayonlarının ərazilərdir. Bu ərazilərdə də olan çimərliklərdən biz artıq monitoring üçün dəniz suyunun laborator müayinələrini həyata keçiririk və ilkin nəticələr barəsində də geniş ictimaiyyətə deməli məlumat veriləcəkdir. Qeyd olunduğu kimi həmin deməli bu dəniz suyunun laborator instrumental tədqiqat metodları ta oktyabr ayına kimi davam etdiriləcəkdir. Təşəkkür edirik ətraflı geniş məlumat üçün. Qeyd edək ki, bu monitorinqlər təkcə paytaxt Bakıda deyil, digər dənizkənarı ərazilərdə də aparılır. Bəli, bugünlük söz bizdən bu qədər. Buyurun, söz sizdədir.